Azərbaycanla Ermənistanın Delimitasiya Komissiyası tərəfindən əldə olunmuş razılaşmanın iki tərəfli əsasda aparılmış dialoq və qarşılıqlı anlaşma şəraitində keçirilmiş müzakirələrin nəticəsidir. Azərbaycan Prezidentinin mətbuat xidməti xəbər verir ki, bunu Prezident İlham Əliyev Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinkenlə telefon danışığında deyib. Prezident İlham Əliyev delimitasiya prosesinin ardınca iki ölkənin sərhəddində artıq demarkasiya işlərinin başlamasının da müsbət bir addım olduğunu vurğulayıb. Sülh müqaviləsinin və onun əsasını təşkil edən 5 prinsipinin təşəbbüskarının Azərbaycan Respublikası olduğunu xatırladan Prezident İlham Əliyev, ölkəmizin sülh gündəliyinin bundan sonra da davam etdirilməsi üçün səylərini əsirgəməyəcəyini vurğulayıb və Azərbaycanın bu xüsusda qəti siyasi iradəyə malik olduğunu qeyd edib.